100% torpağımız düşmən taxtağında olmalıdır. Erməni gəlib şəhərin mərkəzində aksiya keçirir, bizə meydan oxuyur, ona işimə işinə deyən yoxdur. Amma qeydiyyatdan keçmiş bir partiya, cərimələnmiş adamlara dəstək marafonu keçirilir, ordunu tökürlər ora. Azərbaycan adına növbəti utanır. Paşa bəy, başdan danışardım sonra, nə baş verir? Görürsən, nə baş verir? Marafon elan eləmişik. Siyasi fəaliyyətinə görə cərimə olunmuş adamları yardım məqsədi ilə çox sivil qaydada, dinc şəkildə, müsavatın qərargahında keçirilən marafon tədbirinə bunlar avtobuslarla qoşun türkdürlər. Buna polis demək olmaz. Çünki onlar avtobuslarla bir halda ki, yüzlərlə polis gəlibsə bu qoşun deməkdir. Bir qərargahın üstünə qoşun çəkiblər. Dinc bir aksiyanın, dinc bir tədbirin üstünə. Tədbirdən çıxan AXCP sədri Əli Kərimlini həbs edib aparıblar, onun mühafizəçisini aparıblar, qadınları da həbs edirlər. Qərargahı boşalmağı bizə təkidlə tələb elədilər, qərargahı, müsavatın qərargahını boşaltdırdılar, qapısını da bağladılar. Dünyanın heç bir ölkəsində partiyanın qərargahına müdaxilə olunmur, polis soxulmur. Bu polis soxuntusudur qərargahlara. Artıq Azərbaycan hakimiyyəti qanuna, belə deyək, kobud da çıxsa, özür istəyirəm, tükürmək səviyyəsinə gəlib çıxır. Qanunları alıb ayaq altına heç bir şeyə sayğı yoxdur. Bir yandan cərimə tələb edir, digər tərəfdən cərimənin toplanmasına mani olur. Bunun bir sonu olmalıdır əvvəl-axırıya, yox. Hələ də sədrimizdən bir xəbərimiz yoxdur. Azərbaycan hakimiyyəti, ümumiyyətlə bu göstərdiyi hərəkətdən bir daha sübut edir ki, bunların qanun anlayışı, mənəviyyat anlayışı yoxdur. İstədilən vaxtda qanunu pozmaq bunlar sadə məsələdir. Müsavatın qərargahında dinc, sakit toplantını bunlar gəlib burada da dağıdırlar. İnsanları da həbs ediblər, bir qoşun maşınlarla polis gətirib tökürlər. İnsanları da oradan Əli bəyi həbs ediblər, başqa həbs olunan insanlar da var. Biz də gəlmişik məhkəmənin qabağına gedirik. Məhkəmənin qabağından deyirik ki, qalmayın burada, dağılışın. Parka gəlmişik, parkdan da qovurlar. Biz bildik ki, hara gedir. Ruslan Əmirov. Ruslan Əmirov, Əli bəyin yanında olan adam həbs olunur. İndi də hökumət saatləri dezinformasiya yayırlar ki, qətə həbs imkan tədbiri seçilib. 7-8 saat hökumətə yaxın saytlar, yandaş media yayırlar ki, mənim, heç bir də məlumat verilmir. Biz də indi hələ indiyə kimi bir strukturlarla rəsmi məlumat ala bilməmişik ki, Əli bəy hardadır, harada saxlanılır. Vəziyyət budur. Öz ölkəmizdə sürgün həyatı yaşayırıq, öz ölkəmizdə. Təhqir olunur, öz vətəndaşlarımızda. Hakimiyyət polisləri dedir. Fatma! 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 Gəl bura! Getdim salma, bir saniyə. Fatma xanım, nə baş verir? Ay, köhə edirəm salmağa. Kimin üstünə gəldi? Gəlib neyin üstündə? Düz istəyirik, haqq istəyirik, ədalət istəyirik, başqa bir şey istəyirik, iş istəyirik, pul istəyirik, uşaqlarımızı oxutmaq istəyirik. Sən niyə oxutmalısan? Oxuda bilmirəm mən uşaqlarımı. Mən uşaqlarımı oxuda bilmirəm. Mən uşaqlarımı oxuda bilmirəm. Heç bir məlumat verilmədən. Cəbhəçilər də yığışıblar bura. İctimai nümayəndələr yığışıb bura. Tələb edirlər ki, bir məlumat verilsin. Hələlik bir məlumat, rəsmi yetkililər tərəfindən, səlahiyyətlər tərəfindən heç bir məlumat verilmir. Biz təşkil edirik ki, olmasa, cəmaat buraxılmasa məhkəmənin qarşısına. Partiya sədrinin müavinlərinə imkan yaradılsın ki, gedib səhərdə görüşsünlər və bir məlumat alsınlar. Bu təkcə xalq səfəsini ilgiləndirən, maraqlandıran bir məsələdir. Dövlət cəmiyyəti maraqlandırır. Çünki bugün ölkə gündəmində olan yeganə məsələ Əli Kərimin həbs olunması məsələsidir. Və bilirsiniz ki, hökumət saytları da artıq durmadan məlumat yayırlar ki, Əli Kərimi
həbs olunubdur. Ancaq yəni bu hesab edir ki, bəlkə də onunla bağlıdır ki, bunlar bir zəmin yaratmağa çalışırlar. Ancaq Əlikərimin həbsi ilə bağlı həbs olunması üçün heç bir əsas yoxdur. Onun ümumiyyətlə saxlanılıb, polis tərəfindən saxlanılıb, gətirilməsinin özü qanunsuz bir tədbirdir. Və indi biz bununla bağlı bir məlumat almaq istəyirik. Hələlik qeyri-müəyyən vəziyyət davam edir. İndi yaxın anlarda yəqin ki, vəkil gələcəkdir. Ən azı hesab edir ki, vəkil gedib Əli bəyindən görüşüb, bir məlumat gətirə bilər. İndi gözləyək görə proses necə yekunlaşır. Hacı bəy, konkret olaraq siz Binəqədi rayon polis idarəsinə, Binəqədi rayon məhkəməsinə daxil olmuşsunuz, nəsə məlumat almaq istəmişsinizmi? Bəli, deməli biz Binəqədi məhkəməsinə də, polisinə də müraciət eləmək istəmişik, daxil olub məlumat almaq istəmişik. Ancaq çox təəssüf ki, görürsünüz ki, polis kordonu ilə kəsilibdir və polis tərəfindən zorakı olaraq biz oradan uzaqlaşdırılıb, hər hansı məlumat verilmir. Və sadəcə sanki bizim məlumat almaq istəyimiz hər hansı bir qanunsuz aksiyaymış kimi ona qarşı bir münasibət göstərilir. İndi biz yenə də bu ərazini tərk eləməmişik, gözləyirik, çalışırıq və ümid edirik ki, heç olmasa ən azı məlumat almaq imkanımız olacaqdır. Vəkil gəlibmi? Vəkil indi yaxın dəqiqələrdə yəqin ki, gələcəkdir. Və bu vəziyyətin davam eləməsi mən hesab edirəm ki, vəziyyətin sürünlü sürətdə gərginləşdirilməsidir. Çünki vəziyyət belə davam eləcək, daha çox insan bura toplaşacaqdır və bu qeyri-müəyyən vəziyyət insanlarda əsəbi bir stres vəziyyət yaradır. Ona görə də mən hakimiyyət orqanlarında ona çağırıram ki, vəziyyəti sürünlü sürətdə gərginləşdirməsinlər. Sadəcə olaraq bizə məlumat versinlər ki, nə ilə bağlı Əli Kərimli saxlanılıbdır, ona qarşı hansı, əgər ittiham varsa, o nədən ibarətdə yox, belə bir ittiham yoxdursa, o hansı əsasdan saxlanılıbdır. Bununla bağlı bir rəsmi açıqlama verilməlidir. Heç bir açıqlama verilmir gördüyünüz kimi və qeyri-müəyyən vəziyyətdə davam edir. Artıq hakimiyyət yönlü sayıqlar əsasən mənim ehtimalıma görə dezinformasiya xarakterli məlumatlar yaymağa başlayıblar. Bütün bu məlumatlar Azərbaycanda ictimai-siyasi cəhətdən fəal olan insanları qorxutmağa yönəlir və tam bir mənalı şəkildə bildirmək istəyirəm ki, hakimiyyətin bu növbəti təxribatı da öz başlarında çatlayacaq. Bunlar daha çox özləri zərər görəcəklər. Azərbaycanda qalxınmaqda olan xalq hərəkatının qarşısını artıq bu cür qanuna zidd repressiyalarla dayandırmaq mümkün deyil. Azərbaycan xalqı bu olmuşlardan nəticə çıxarmalıdır və heç kim unutmamalıdır ki, bugün ictimai fəallara yönəlik bu hərəkətlər insan istənilən vətəndaşımıza tətbiq edə bilərlər. Ona görə də fəal şəkildə bu mübarizəyə qoşulmaq və ütaqlarımız orunda mübarizə aparmaqdır.